Dəli səhər davam edir, hörmətli tamaşaçılar. Hal-hazırda biz növbəti qonağımıza keçid alacağıq və Ulu Öndər Heydər Əliyevin gənclər siyasətinə toxunacağıq. Və heç kimə sirr deyil ki, o hər zaman fəaliyyəti dövründə gənclərə xüsusi diqqətlə yanaşıb və onlara hər zaman dəstək olub. Valiyə, keçək qonağımıza. Bəli, qonağımız isə Gənclər və İdman Nazirinin müavini İntiqam Babayevdir. Sabahınız xeyir olsun, sabahınız İntiqam müəllim. Xoş gəlmisiniz. Xoş gəlmisiniz. İntiqam müəllim, gənc nəslin bilikli, savadlı və intellektual yetişməsi Ulu Öndər Heydər Əliyevin yeritdiyi dövlət siyasətində prioritet istiqamət kimi müəyyənləşmişdi və gənclərimizin təşkilatlanması, onların nüfuzlu xarici ali təhsil müəssisələrində təhsil almaları, əsil vətənpərvər kimi yetişmələri Ulu Öndərin fəaliyyətində daim xüsusi yer tuturdu. Və Azərbaycan gəncliyi və Ulu Öndər dedikdə ilk növbədə hansı məqamlara xüsusi diqqət yetirmək lazımdır? Siz düzgün qeyd etdiniz. Həqiqətən də bugün Azərbaycanda reallaşan, həyata keçirilən gənclər siyasətinin təməlində Ulu Öndərin ideyaları və arzuları dururdu. Və Ulu Öndər gənclərimizi öz şəxsində, öz nümunəsində vətəni sevməyə öyrətdi. Məsuliyyəti dərk etməyə öyrətdi və gəncliyə etimad göstərərək gənclərin daim ölkədə gedən inkişafda, islahatlarda fəal iştirakına şərait yaratdı. Və əlbəttə ki, Ulu Öndərin adı gəldikdə bizim, yəni biz onun müasirləri olduqda gənc olaraq gəncliyə dayaq. Yəni böyük bir dayaq və hər zaman bizim üçün yol istiqamətləndirən, yolu açan bir böyük şəxsiyyət. Yəni əslində Ulu Öndər hər zaman gənclərlə görüşəndə onlarla bir tərəf müqabili kimi fikir mübadiləsi aparmaq, gəncliyi dinləmək, onlar nə düşünür? Bəli. Onları dinləmək və ardınca onlara istiqamət vermək. Və bu siyasətin nəticəsində düşünürəm ki, o zaman möhkəm əsaslarda bizim milli gənclər siyasəti quruldu və yüzlərlə, minlərlə gəncimizin bu və digər sahədə özünü nümayiş etdirməsi üçün şərait yaradıldı. Mən özüm hər zaman fəxrlə onu deyirəm ki, mən özüm bəs bu siyasətin belə deyək də üzə gətirdiyi bir gəncəm, bir gənc məmuram. Çünki vaxtı ilə Ulu Öndər mənə və mənim kimi yüzlərlə, minlərlə gəncə etimad göstərdi. Bugün də biz artıq yəni arxaya baxanda görürük ki, doğrudan da bunlar gerçək bir strategiyadır. Yəni hər bir addım illər əvvələ hesablanmış bir strategiyadır və biz istər ictimai siyasi sahədə, istər elmdə, təhsildə, mədəniyyətdə, digər sahələrdə gənclərimizin inkişafına şərait yaradan bir strategiyadır və düşünürəm ki, əlbəttə bu böyük bir məktəbdir. Bu böyük bir məktəbdir, Heydər Əliyev məktəbidir və bu məktəbin hər zaman bəzən bir fikir mübadiləsi aparılandı ki, vətənpərvərliyin düsturu nədir? Nə etmək lazımdır ki, vətənpərvər olasan? Mən hər zaman onu tam səmimi deyirəm ki, onun üçün Heydər Əliyev kimi, böyük Heydər Əliyev kimi Azərbaycanı, vətəni sevmək lazımdır. Siz danışdıqca mənim gözümün önündə ümumilli lider Heydər Əliyevin həm yeni yetmələr, həm də gənclərə olan münasibətinin bir neçə nümunəsi canlanırdı. Məsələn, müxtəlif sahələr ola bilər. İstər elm sahəsi olsun, istər incəsənət, yaradıcılıq sahəsi olsun. Tutaq ki, yaradıcılıq incəsənət sahəsində seçilən yeni yetmələr gəncləri o hər zaman xüsusi diqqətində saxlayırdı. Onların yaradıcılıq nümunələrinə tamaşa edirdi, gəlirdi, baxırdı, maraqlanırdı. Hətta belə bir qızıl kitab da var idi. Bir neçə gənclərimiz həmin qızıl kitaba adları yazılırdı. Onlar xüsusi təqaüd alırdılar. Bu məsələnin bir istiqaməti. Cənab Prezident İlham Əliyev, milli lider Heydər Əliyevin uğurlu siyasətinin davamçısı olaraq bugün idmana da böyük qayğını biz xüsusi vurğulaya bilərik. Elə milli lider də gənc idmançılarımıza hər zaman dəstək olub və bugün İlham Əliyev də biz Olimpiya hərəkatını xüsusi vurğulaya bilərik və bugünkü idmançılarımızın uğurları bundan bir nümunədir. Mən istərdim idmançı gənclərə olan münasibətə toxunaq. Yəni düşünürəm ki, vaxtilə Ulu Öndər tərəfindən Azərbaycan dövlətçiliyi tarixində ilk dəfə olaraq gənclər siyasətini, idman siyasətini tənzimləyən bir mərkəzi idarə etmə orqan yaranmasında da məhz gənclər və idman sözünün bir yerdə ehtiva olunması da heç də təsadüfi deyildi. Çünki belə bir deyim var, sağlam bədəndə sağlam ruh olar. Və əlbəttə ki, bugün ölkəmiz inkişaf edir, bugün yeni zirvələr fəth olunur. Hər bir sahədə bizim imzamız var, uğurlarımızın imza atılır. Profesional böyük idmanda kifayət qədər bugün Azərbaycan uğurlara imza atıb və artıq tam mənəvi haqqı var idman ölkəsi olaraq
bu ölkələr sırasında özünü nümayiş etdirir. Çünki bugün müasir infrastruktur inkişaf edir. Bugün Azərbaycan idmançılarına olan xüsusi diqqət və qayğı nəticəsində yeni nəsil idmana axını var. Ulu öndərin qayğısı, bugün canan prezidentin qayğısı bugün idmanı yüksəklərə qaldırıb, idmanı müasir, modern sahəsində inkişafına şərait yaradılıb və tək professional böyük idman deyil, eyni zamanda kütləvi olaraq bədən tərbiyəsi, fiziki inkişafla bağlı Azərbaycanda kifayət qədər şərait yaradılıb. Yəni, bütün bunlar onu göstərir ki, bugün Azərbaycan, yəni Azərbaycan bayrağını dəfələrlə Azərbaycan idmançısı yüksəklərə, zirvələrə qaldırıb. Bu nə deməkdir? Bu, hər zaman dediyimiz o vətənpərvərliyin bariz nümunəsidir. Yəni, əgər hətta belə düşmən ərazisində Azərbaycan bayrağı qalxırsa, Azərbaycan himni səslənirsə və Azərbaycan idmançısı buna səbəbkar olursa, düşünürəm ki, bu elə həmin o vətənpərvərliyin təcəssümüdür. İntiqam əmin, məncə gənclərin aktivliyi, fəallığı müxtəlif sahələrdə, həm idman, həm yaradıcı elm sahəsində. Bugün müxtəlif sahələrdə bizim çoxsaylı uğurlara imza atan gənclərimiz var. Biz könüllü hərəkat məqsəsi vurğulaya bilərik. Bugün könüllü fəaliyyəti geniş vüsət almaqdadır müxtəlif sahələrdə. Gənclərimizin uğurlarına dəstək olan qurumlar arasında biz Gənclər Fondunu da xüsusi vurğulaya bilərik. Gənclər Fondu bugün bir neçə gənclərimizin layihələrini, onların təkliflərini nəzərə alaraq onlara dəstək olurlar. Elə biz tez-tez efirimizdə startap layihələrindən danışırıq və müxtəlif istiqamətlərdə çalışan gənclərimiz bugün həm sizin nazirlik, həm də fond tərəfindən xüsusi dəstəklə bir növ mühafizə olunur, onlara inkişaf şəraiti yaradılır. İstərdim, bax, gəncliyin digər sferalarına da nəzər salaq, bugünkü könüllülük hərəkatına nəzər salaq. Əslində könüllü hərəkatı düşünürəm ki, o vətənpərvərliyin də vətənpərvərlikdən irəli gələn bir məqamdır. Çünki gənclərimiz çox fəal şəkildə bu və digər hansısa beynəlxalq səviyyəli idman yarışda qonaqları qarşılayıb və yola salmaqla kifayətlənmir. Təkcə iş bundan deyil, bitmir. Söhbətlə gedir ki, könüllü olan bir gənc başa düşür ki, o ilk növbədə xaricdən gələn insan qarşısında ilk Azərbaycanlı nümunəsidir. Və onun nə dərəcədə dünya görüşü malik olması, nə qədər Azərbaycanla bilikli olması, mədəniyyəti səviyyəsinə asılı olaraq o xarici qonaq Azərbaycanımıza qiymət verir və mən əminəm ki, hər bir bizim könüllü özünü bir gənc səfir kimi hesab edir. Doğrudan da, yəni 98-ci ildə, 1998-də Gənclər İdman Naziri ilk dəfə olaraq Birləşmiş Millətlər Təşkilatından birgə ilk könüllü layihəsini ortaya qoydu, həyata keçirilməyə başladı Azərbaycanda. O vaxt cəmi təxminən 650-yə yaxın bir gənc bu layihədən keçdi. Bugün Azərbaycanda 10 minlərlə gəncimiz var ki, bu və digər könüllülər də var. Asan könüllüləri, bir könüllü təhsil sistemində, regionların inkişaf birliyi, bugün turizm könüllüləri, aqrar könüllülər, miqrasiya könüllüləri və s. Yəni artıq xüsusilə bu il gənclərlə keçilən toplantıda Cənab Prezidentin müraciəti və tövsiyəsi ki, hər bir dövlət qurumu, hər bir struktur könüllüyə dəstək verməlidir. Bunun ardınca yeni bir vüsət alıb Azərbaycanda geniş bir hərəkətə çevrilir. Yəni bugün könüllərimizsiz biz artıq heç bir şey əslində könüllü yaş məhdudiyyəti qoymur. Bəli. Amma mən düşünürəm ki, bugün gənclər hərəkatımızda könüllülərin və könüllü hərəkatında gənclərimizin xüsusi yeri və rolu var və qeyd etdiyiniz kimi Gənclər Fondu əlbəttə bugün ümumiyyətlə Azərbaycanda gənclər siyasətinin strukturu bəlkə də bir qədər təvazökarlıqdan uzaq ola bilər, amma mən belə bir dövlət görmürəm ki, orada sadalayacağım bütün strukturlar var. Yəni, bugün Azərbaycanda prezident administrasiya səviyyəsində müvafiq şöbə fəaliyyət göstərir ki, gənclər siyasətini idman sənə tənzimləyir. Parlamentdə müvafiq komitə, hökumətdə müvafiq nazirlik və gənclər fondunu fəaliyyət. Yəni, bunların hamısının olmağı bir daha dövlət strategiyasında, dövlət idarə etməsində gənclik mövzusunun prioritet istiqamətlərdən biri olduğunu təsdiq edir. Və siz dediyiniz kimi bir neçə yox, yəni bugünə qədər səhv etmirəmsə 4000-dən artıq layihə Gənclər Fondu tərəfindən gənclər təşkilatı kimi olaraq fərdi qaydada dəstəklənib. Bu nə deməkdir? Bu o deməkdir ki, təkcə Bakıda deyil, bütün Azərbaycan bölgələrində, rayon və şəhərlərində gənclər öz ideyalarını, öz potensialını reallaşdırmağa imkan verilib, şərait yaradılıb. Və əlbəttə yenə də bunun kökündə Ulu Öndər Heydər Əliyev siyasəti durur ki, gəncliyə maksimum şərait yaratmaq və bugün ölkə başçı Cənab İlham Əliyevin apardığı siyasət, ölkənin birinci vice-prezidenti hörmətli Mehriban xanım Əliyevan bilavasitə rəhbərliyi ilə həyata keçirilən bir çox beynəlxalq layihələr reallaşıb ki, həm könüllü sahəsində, mədəniyyətlərarası dialoq sahəsində, məşğulluq sahəsində və s. Bugün Azərbaycan gəncliyi artıq dünya miqyasında, beynəlxalq arenada
sayılıp seçilen gənclər sırasında durur, öz potensialı ilə, öz biliyi ilə, öz bacarığı ilə və hər zamanda fəxr edir ki, o Azərbaycana məxsusdur. Azərbaycan adlı dövlətdən gəlib o beynəlxalq ölkədə o vətənini təmsil edir. İntiqam əmin, biz sizə təşəkkürümüzü çatdırırıq. Ulu Öndər Heydər Əliyevin gənclər siyasətini nəzər saldığınız üçün və müasir dövrdə də bu siyasətin necə uğurla davam etdirildiyini vurguladığınız üçün. Çox sağ olun, yeni görüşlərə qədər. Təşəkkür edirəm. Dəli Səhər davam edir bizimlə.